Allahümme salli ala Muhammedin ve ali Muhammed. Elhamdülillahi rabbil alemin ve sallallahu ala seyyidina Muhammedin ve alihi tahirin. Fe emma ba'd. Peygamber Ekrem'in bu güzel Şabaniye hutbesinin şerhindeydik ve bu yere geldik, çattık. Son söhbetimizde ki Peygamber buyurur: ve duaukum fihi mustecabun. Bu ayda sizin dualarınız kabuldu. Ve geçen söhbetimizde çalıştık bir kadar etraflı bu mevzuya toxunaq ve dua barasında geniş danışaq. Duanın ardında Peygamber Ekrem bu hutbede buyurur: fes'elullaha rabbekum bi niyyatin sadiqa ve kulubin tahire. Allah'tan isteyin. Allah'tan isteyin sadık kalbiyle. Duanın en üstün cihetlerinden biri budur. Allah Teala insanın diliyle işi yoktur. Dil bir parça ettir, görürsen tərpənər, ora vurar, özün bura vurar, müxtəlif sözler bayra atar. Dil eləyə bilir yalan danışsın, ama qəlb yalan danışmır, bu ona aid olan bir şey deyil. Qəlb içdən nə var odur. Peygamber Ekrem buyurur ki, dua etdikdə birinci şərt olarak dikkat edin, qəlbiniz düz olsun. Qəlbinizi düzəldin. Çün qəlb Allah evidir. Qəlb Allaha tərəf axan bulağın sərçeşməsidir, bulağın gözüdür. Oradan axır hər şey. Əgər bulağın gözünü təmizləsək, oradan axan su da təmiz olacaq. İlk olaraq insan gərək qəlbini təmizləyə. Qəlbin xəstəlikləri aradan qaldırıla. İnsanların en büyük problemi buradandır ki, insan kalplerin hastalıklarına tutulurlar. Ve bu öyle bir hastalıkdır ki, əfsuslar olsun, ağrısı yoxdur. Veya iç ağrıdır diye insanlar onu hiss edebilirler. Mesela bir insan elini əssə, o göynədir, ağrıdır, insan hiss edir. Ama kalbi körladıqda bunu hiss etmək olmur. Bunun ancaq zahir görüntüsü odur ki, insanın yavaş yavaş Allah'la rabidesi bozulmağa başlayır. İnsanın yavaş yavaş ibadetlerində problemler yaşanır. İnsanın yavaş yavaş Allah'la ibadətdə arasındaki rabitə soyur. İnsan ibadetlerinden ləzzət ala bilmir. İbadetler adətə çevrilir və adətler gündelik hayat tərzinin bir hissəsi olur, yəni heç bir keyfiyyət əldə etmir. Niyə? Qəlb artıq bulaşıbdır. Allah buyurur ki, insanın qəlbi mənim evimdir. Qəlb Beytullahdır. Və Allah napak yerə gəlməz. Əgər qəlbimizi istəyirik, Allah evi edək və o ki, Allah evi kimi qalsın, gərək ki, təmiz saxlayaq. Əgər o qəlbə kin, o qəlbə həsəd, o qəlbə insanlar barəsində pis-pis düşünmələr, o qəlbə insanların haqqında xərəb-xərəb sözlər, fikirlər dolacaqsa, o qəlb bulaşacaq, Allahın orada işi olmayacaq. O yerdəki Allahın işi olmadı, ora nuraniyyətin itirər. Nuraniyyət itirsə, qabağda yol görsənməz. Qəlb gərək elə ola ki, işıq saça insanın mənəvi həyatına, insanın mənəviyyatında gedəcək yolu görə ora hərəkət edəyə. Əgər qəlbin yüzgüsü bağlanacaqsa, o nuraniyyətini itirəcək, insan heç bir yeri hərəkət edə bilməyəcək. Buyurur bəs, fəsəlullaha rabbikum biniyyatın sadiqə. Qəlbinizdə niyyətlərinizi düzəldin.
dediğimiz kimi ilk olarak qəlb təmizlənsin və niyyətlər düzəlsin. Filan şeyi dua edirik, niyə edirik? Qoy filan kəs yıxılsın, mən ayağa qalxım. Aha, bu qəlbin xarablığından xəbər verir. Keçən dəfə danışdıq ki, xanım Fatimə Zəhranın duasında kənarı dua eləyir. Deyir, Allah, mənim ehtiyacım qalsa da olar, filan kəs daha ehtiyacıdır. Onun ehtiyacını ödə. Bu qəlbin saflığından xəbər verir. İnsan özünü ikinci plana salır, üçüncü plana salır. Allah, məndən daha artıq xəstə var. İslam müharibələrinin birində bir veteranın söhbətidir. Deyir, gəldim, gördüm bu səngərdə bir neçə dənə qana bələşmiş yaralı əskərlər can üstədilər. Hamısı su, su deyə bağırır, tez su qabımı çıxartdım, istədim buna verəm, dedi, yox, o tərəfdəki məndən də yanır, ona tez ver, sonra mənə gələrsən. Ona yaxınlaşdım, o digid o yandakı məndən tez yaralandı, o daha yanır, ona ver, getdim ona çatanda gördüm o canını tapşırdı. Qayıtdım, gəldim ikinciyə vermək ki, daha o ölüb, gəldim gördüm, bu da canını tapşırıb və birinciyə qayıtdım, gördüm, o da canını Allaha tapşırıb. Yəni, o halətdə, o vəziyyətdə özünü yox, özgəsini düşünmə. Allah bunu çox-çox sevir. Allah fədakarlığı sevir və insanlarda fədakarlıq hissini istəyir. Bəs gərəkdir ki, dualarda, istəklərdə ilk olaraq qəlbin, niyyətlərin düzəldək. Özümüz bilirik, orada balaca bir nöqtə var. Balaca ilə eləyə bilirik, niyyətimizi riyaya salaq, ya xalisləşdirək. Allaha görə eləyək, yoxsa öz nəfsimizə görə eləyək. Onu özümüz içimizdə çox gözəl bilirik və bunu nəzərə alaq ki, Allahdan əgər duamızın qəbul olmasını istəyiriksə, Allahdan qəlbimizi saflayıb istəyəcəyik. Allah xəbərdardır, mən qəlbimdə nə gizlətmişəm. Onu da aldatmaq mümkün deyil. Və qulubin tahirə və pak qəlbinizdə. Pak qəlb ilə Allahdan istəyin. Nə istəyək Allahdan? Və nə istəməyi də Həzrət bu xütbəsində bizlərə öyrədir. Ev mi istəyək, maşın mı istəyək, pal-paltar mı istəyək, artıq pul mu istəyək? Bunlar dünyada həmişə olur, var, gəlir, gedir. Amma fürsət vaxtı. İnsan fürsətə düzgün dəyər verməlidir və fürsətdən düzgün istifadə eləməlidir ki, buyurur, Ən yuvəffiqəkum lisriyamihi və tilavəti kitabi. Ki Allah müvəffəq eləsin sizi bu ayda orucu düz tutasız. Orucunuzda sizi müvəffəq eləsin və Allahın kitabı olan Qur'anı oxumaqlıqda sizləri müvəffəq eləsin. Ən yuvəffiqəkum lisiyamihi və tilavəti kitabi. Allah müvəffəq eləsin bu ayda oruç tutmağı. İnsanlar, baxın, görürsünüz hər tərəfdə, hər yerdə oruç tutanların sayı çoxalır, amma keyfiyyət azalır. Bəzən televiziya kanallarında baxıb görürsən ki, ədəbsiz veriliş aparır. Deyir, oruç tutmuşuq, bu günləri belə danışmayaq. Yəni, insanların, oruç tutanların sayı çoxdur, amma keyfiyyət azdır. Həzrət buyurur ki, qəlbinizi saflayın, Allahdan istəyin, dua edin, qəlbinizi saflayın, niyyətlərinizi düzəldin. Olar olsa, siz Allahdan bunu istəyin ki, Allah məni orucu tutan qərar ver. Ramazan ayının gündəlik duaları barəsində ki, qəlbdə qısa dualar, onların birinci gününün duasında budur. Allahümme ec'al siyami fihi siyame saimin. Allah mənim orucumu oruç tutanların orucundan elə və qiyami fihi qiyame qaimin və namazlarımı da oruç tutanların namazlarından qərar ver. Baxın, oruc olmaqlıq sırf ağzı yeməkdən, içməkdən bağlamaq deyil.
Oruc olmaqlıq o deyil ki, insan bu gün yemədi, bu gün içmədi. Bu orucun zahiri şəklidir. Bu orucun zahiri şəklidir ki, baxanda üzdən bu insan oruc şəklində gəzir. Amma insan orucluğun mənəvi əməllərinə də fikir verməsə, Ramazanın əxlaqi mövzularına fikir verməsə, onun orucuna bir şey verməzlər. O ki, Zəhra salamullahi əleyha məhşur xütbəsində orucluq haqqındakı işarə edərək buyurur ki, Allah Taala sizlərə orucu vacib etdi ki, sizi cəhənnəm odundan xilas eləsin. Yəni, oruc tutmaqlıq qiyamətin günündə bir qalxandır ki, cəhənnəmin otunun qabağında deyənər ki, otun həmin möminə təsir olmaya. Amma gərək bu oruc oruc ola. Tək ağız bağlamaq olmaya. İnsan tamamən vücudu ilə oruc ola. Bütün bədən üzvləri, gözü, qulağı, dili, dişi, əli, əyağı, hətta qəlbi tamamən oruc ola, hamısı Allahın itaətinə çevrilə və tilavəti kitabı və Allah Taala müvəffəq eləsin bu ayda Allahın kitabına bir nəzər salaq. Ramazanın bir adı da Quranın baharıdır. Amma görək doğrudan mı biz Ramazanın mübarəkədə Qurana bahar veririkmi? Bahar bilirsiniz nədir? Bahar yeni həyatdır. Bahar hər şeyin təzədən düzərməsi, çiçəklənməsidir. Bahar hər şeyin təzədən təravətə gəlməsidir. Aya, biz Quranla il boyu rəftarımız nəcür olubdur? Quran heç əlimizə düşübmü? Heç yadımıza düşübmü ki, biz bir açıq baha görək Allah bizə nə deyir? Bu kitabında bizlərə nə öyrədir? Həzrət buyurur, Ramazanil mübarəkədə Allahdan istəyin, heç olmasa bu ay sizə öyrətsin kitabla düzgün rəftarı. Bu kitabı oxuyasız. Quran dəfələrlə deyilib, təkrarən deyilik, gəlinləri, bəyləri altından keçirmək üçün, zərli parçalara bükülüb yuxarı taxçalarda saxlamaq üçün, ancaq və ancaq and içəndə əlini üstünə tutmaq üçün gələn bir kitab deyil. Bunlar müqəddəs kimi istifadə olunur, eybi yoxdur. Amma ki, kitab bunun üçün deyil. Quran bunun üçün nazil olmayıbdır. Quran bir hidayət kitabıdır. Quran insanları Allaha tərəf aparmağa ən düzgün həyat normalarını göstərən bir ilahi topludur. İnsanlar hər gün oyla olmalıdırlar. Quran hər bir müsəlmanın stolüstü kitabı olmalıdır. Müsəlman hər gün Qurandan aşina olmalıdır. Rəvayətlərdə nəql olunur ki, mümin gərək ən azı hər gün 50 dənə ayə Qurandan oxuya. Bütün bunlarla yanaşı, tək oxumaq da yox, oxuyub düşünə. Çünki biz oxuyanda hansısa şairin şeir kitabını oxumuruq. Biz hansısa ədəbin ədəbiyyat kitabını oxumuruq. Quran Allahın kitabıdır və o kitabda Allah bizdən bir şeylər istəyir. Biz onu dərk eləməliyik. Bu kitabı oxumalı, bu kitabı həmişə oxumalı, öyrənməli və dərk etməliyik ki, Allah Taala bu kitabda bizdən nə istəyib onu öyrənək və onu həyatımıza tətbiq edək, Allahdan istəyək. Bizləri Quranı və onun haqqını tanıyanlardan qərar versin. İnşallah və bu Ramazanın mübarəkədə bizləri Qurandan aşina olanlardan qərar versin. Və səlamu aleykum və mən ittəbəəl xudam.